Yer saatı ilk dəfə 2007-ci ildə Avstraliyanın Sydney şəhərində təşkil olunub. Həmin aksiya zamanı 2,2 milyon şəhər sakini və 2000-dən çox təşkilat qlobal iqlim dəyişikliyinə qarşı çıxaraq 1 saatlıq işıqları söndürüblər. Növbəti il kampaniya 35 ölkədə 50 milyondan artıq tərəfdaş toplayaraq qlobal hərəkata çevrilib. Hər il mart ayının son şənbə günü yer saatı kampaniyası çərçivəsində ənənəvi olaraq 162-dən çox ölkə və 7000-dən çox şəhər işıqların söndürülməsi saatını qeyd edir. Sydney Harbour körpüsü, CN Toronto qalası, San Francisco-da yerləşən Qızıl Qapı körpüsü, Roma şəhərində yerləşən Kolizey kimi dünyanın əzəmətli binaları bir saat ərzində qaranlığa qərq olurlar. Azərbaycan da qlobal hərəkata qoşulan ölkələr sırasındadır. Hər il ölkəmizdə yer saatı beynəlxalq kampaniyasının Azərbaycan üzrə rəsmi əlaqələndiricisi olan Aidiyə İctimai Birliyinin və Dünya Vəhşi Təbiət Fondunun Azərbaycan nümayəndəliyinin birgə təşkilatçılığı ilə kütləvi tədbir keçirilir.